edib. Qarabağın füsunkar təbiətinin bəzəyi Qarabağ atları dünyadakı 200-dən çox at cinslərinin ən qədimlərindən biri, eləcə də Asiya və Qafqazın ən qədim at cinsi hesab edilir. İncə bədən üzvlərinə sahib olmasına baxmayaraq, bu atlar ən sərt iqlim şəraitində belə dağlıq qayalıq yerlərə qalxmaq, düzənli ərazilərdə yüksək sürətlə çapmaq kimi üstün qabiliyyətlərə malikdir. Sıx əzələli, şux qamətli atların özünə məxsus rəng tonu sanki darçın və qızıl tozunun qarışığına bənzəyir. Azərbaycanın milli sərvəti, yerli genofondumuzun əsaslarından olan Qarabağ atları tarix boyu ən dəyərli bəxşiş hesab edilib. Hətta Sovet hökuməti 1953-cü ildə Kraliça 2-ci Yelizavetaya qiymətli hədiyə olaraq tac qoyulduğu ildə Ağdam At Mərkəzində doğulan Zaman adlı Qarabağ atını bəxş edib. Bundan sonra zamanın cazibəsi Böyük Britaniyada dəbə istiqamətdə verib. Belə ki, həmin vaxtdan etibarən qadınlar cins atın rənginə uyğun olaraq saçlarını qızıla boyamağa və dəri gödəkçələr geyinməyə başlayıblar. Əsrlər boyu həm ticarətdə, həm də müharibələrdə bu atlardan istifadə olunub. Onlar İpək yolu üzərində ticarət əlaqəsi kimi ipək və ədviyyatların daşınmasında iştirak ediblər. Onları Azərbaycan mədəni irsinin əsas atributlarından biri də hesab etmək olar. Qarabağ atlarına toxunan hər kəs bir növü tarixdə səyahətə çıxır desək yanılmarıq. Keçmişdə sülh müqaviləsi bağlamaq istəyən xanlar qarşı tərəfə Qarabağ atı hədiyə edərmiş. Bugünümüzə gəlib çıxmaq isə elə də asan olmayıb. Çox təəssüf ki, sülh və əmin-amanlığı təmsil edən atlar 90-cı illərdə müharibənin qurbanına çevrildi. 1993-cü ildə Ağdam rayonunun işğalı ilə onlar da aid olduğu torpaqlardan didərgin düşdülər. Bir zamanlar nəsli kəsilmək üzrə olan cins atlar xoşbəxtlikdən bu təhlükəni artıq geridə qoyub. Ölkə başçısının Qarabağ atlarına göstərdiyi diqqətin nəticəsi olaraq 2018-ci ildə Ağcabədi rayonunda Qarabağ atçılıq zavodu fəaliyyətə başlayıb. Ermənilər Ağdamın Evazxanbəli kəndində işğal edəndə 93-cü ildən bu atların demək olar ki, qara günləri başladı. Yanlış fikirlər yaranmasın ki, orada bizim zavod Qarabağın zavod atlarından bir bak belə at qalmayıbdır. Bu atların hamısı oradan işğal altına çıxarılmışdır. Ancaq bu atların yersizlik, şəraitsizlik bu atlara çox böyük zərərlər vurmuşdur. Bura bizim o zamanlar həmin Ağdamaçılıq zavodunun qışlaqları olmuşdu. 2 ildir ki, biz vətənpərvər insanlarda olan gözəl nümunələrdən, ayğı törəci ayğırlardan götürərək və istədiyimiz nəticəni hissə-hissə yavaş-yavaş alırıq. Bir 5 ildən sonra görəcəyik ki, bizim Qarabağ atları həmin tarixi şöhrətini, tarixi eksteriyerini, tarixi rəngini özünə qaytarıbdır. Qarabağ atlarının şəraitinin yaxşılaşması, sayının artması qədər onlara qulluq da olduqca vacibdir. Qeyd edək ki, hazırda fəaliyyət göstərən zavodda 302 baş cins at yetişdirilir ki, onların da 11-i törədici ayqır, 78-i damazlıq madiyan, digərləri isə müxtəlif yaş qruplarına aid olan cins atlardır. Zavod cins atların saxlanılması üçün bütün standartları qarşılayır. Zavodun baş zootexniki Yaşar Mirəliyevin sözlərinə görə 2023-cü ildə bura gətirilən 23-ü dişi, 33-ü erkək olan dayça xüsusi qulluqla saxlanılır. Hər səhər saat 7-də elə bir iş başlayan kimi arpa verilir, minilin məşq olunur, gəlib, ələqi yürüb təmizlənəndən sonra onların deməli 30-da verilir. Bir saatdan sonra, nəm saat yarımdan sonra da onlar elə bir şotkalanır, təmizlənir, bir də günorta ot verilir. Axşam saat 6-ya bir 10 dəqiqə qalanda yenə arpası verilir, otu verilir. Atın tumarı da atın yemi ilə bərabərdir. Yəni 50% elə bil onun yemidirsə, 50% də onun məsələn tumarıdır, onun sağlanmasıdır. Gəzintiyə, məsələn, günortadan sonra gəzintiyə çıxardıb hərlənməsidir ki, bizim işçilərimiz onun hamısını yerinə yetirirlər. Yəni onlardan bal alırıq. Məsələn, törəci ayqırımız var, Saturn rəqəbli. Ondan biz hal-hazırda bal alırıq. Sonra Saiq adlı 2001 balası, Kəhli adlı 2001 balası olan damazlıq madiyanlar var ki, yəni yaxşı nəsildən olduğuna görə biz onu itimirik. Atların çevikliyini qoruyub saxlamaq üçün onlara müntəzəm məşqlər etdirilir. Məşqlər xüsusi təlimçilərin nəzarəti ilə həyata keçirilir. Atların qıda təminatı isə zavoda məxsus geniş ərazilərdə əkilən otlarla ödənir. Yəni yaxşı at yetişdirməklə bərabər də onun yem bazası olmalıdır. Hal-hazırda da bizim özümüzün zavoda aid olan əkin sahəmiz var. Yəni orada biz arpada əkif atlar üçün topalayıb keyfiyyətli şəkildə ambara yığırıq. Qaba yem olan otu da, samanı da yenə keyfiyyətli şəkildə özümüzün ərazimiz var. Oradan yığıb topalayıb elə bilir ambara yığıb saxlayırıq ki, yəni sonraki aylarda, qış aylarında istifadə etmək üçün. 10 hektarda vələmir bitkisi var ki, yəni at üçün ən vacib bir yem qıdasıdır ki, biz onu ərazidə əhmişik.
Hazırda Ağcabədi rayonunda Qarabağ atlarının inkişafı üçün olduqca gözəl şərait yaradılıb. Lakin atların məskəni Qarabağdır. Bununla bağlı artıq lazımi addımlar atılıb. Cənab Prezident İlham Əliyevin tapşırığı ilə oktyabr ayında Ağdam rayonunun Eyvazxanlı kəndində yeni Qarabağ atçılıq zavodunun tikintisinə başlanılıb. Zavod fəaliyyətə başlayandan sonra Ağcabədi Qarabağ atçılıq zavodunda yerləşən cins atlar ora köçürüləcək. Özünüz bilirsiniz, bu cins dağ ətəyi cins adlanır. Dağ şəraitində bunlarda çox istifadə olunur. O tərəfə getsək daha da gözəl, yəqin ki, fərqlərə daha nail olacaq. Çünki oranın sərinliyi, oranın ot örtüyü tamamən fərqlidir. Orada deyirlər Qarabağın nəsil artırma mərkəzi. Amma Ağdamaçılıq zavodunun çox uzun bir tarixi var. Yox, Ağdamaçılıq zavodu deyir. Çünki bütün Avropada, bütün dünyada bilir ki, Ağdamaçılıq zavodu ancaq Qarabağatlarını yetişdirir. Güc və gözəllik rəmzi Qarabağ atları. Onlar zaman-zaman xanların saraylarında da yaşayıb, müharibələrində qurban olub. Yaxın gələcəkdə illərin həsrəti sona çatacaq. Əfsanəvi Qarabağ atları tezliklə aid olduğu torpaqlara, Qarabağın yaşıl təbiətinə geri qayıdacaq.